Biraz geçenden sonra gördüm gayi maşını geldi, geçti, geldi, signal verdi, arkada durdu, sakladı. Nedir, niye sakladınız? Dedi ki ben ya 100 manat çerme ya yerinde 50 manat bul. Ben de hakikaten yani olanı derim. Hiç bende pul yoktu, 20 manat borç pul almıştım ki o hastaya el boş gitmiyor. Kanalımızın kaynar xəttinə müraciət edən Əliyev Kemal İbrahimoğlu Bərdə rayon polis əməkdaşlarından şikayətçidir. Əliyev Kemal'ın iddiasına görə ondan əsassız olaraq pul tələb olunub. Tərtər rayon sakini olan Əliyev Kemal'ın sözlərinə görə ailə üzvü hesab olunan oğlu ilə Bərdə rayonu istiqamətində özlərə məxsus Niva markalı avtomobillə hərəkətdə olarkən yol patrul əməkdaşları onlara saxlama əmri verib. Daha sonra yol patrul xidməti əməkdaşları onlardan tibbi maska istifadə etməyi tələb etdiyini, əks halda isə cərimə edəcəklərini bildiriblər. Vətəndaşın şikayətini sizlərə təqdim edirik. Mən Əliyev Kemal İbrahimoğlu Laçın rayonu Məcburi köşkünü hal-hazırda Tərtər rayonunda yaşayıram. Özüm də 70 yaşım var. Uzun müddət müəllim işləmişəm. Hal-hazırda pensiya çıxmışam. Özüm də yapın üzvüyəm. 164 saylı Laçın seçki məntəqəsinin nümayəndəsiyəm. Ürək damar xəstəliyi məndə var, şəkər xəstəliyi məndə var. Bunlarla bərabər mən 3 Mart 2021-ci ildə Bərdə rayonunun Alpol kəndində qohum adam var, xəstələnmişdi, gedirdim onun yanına. Oğlumla bir yerdə. Getdim Bərdənin Alpol kəndinə çata-çatda, orada kanalın yanında körpü var. Körpü Qarabağ kanalının böyründə körpü var, nədir, üstündə körpü var. Körpünün gedəndə sol tərəfində qayı işçiləri, yəni dövlət yol polisçiləri durmuşdular. Mən oğlumla bir yerdə gedirdim. Biraz keçəndən sonra gördüm qayı maşını gəldi, keçdi, gəldi, signal verdi, arxada durdu, saxladı. Nədir, niyə saxladırsınız? Dedi ki, bəs maska geyməmişsiniz, ona görə də sizə 100 manat cərimə olunacaq. Mən bunlara dedim ki, o yanımdakı da mənim oğlumdur. İndi hal-hazırda burada yoxdur, bayırdadır. Yəni daha ehtiyac olmaz, birinci dəfə görsətmişsin. Dedim ki, mənim oğlumla bir yerdə bu xəstə yanına gedirəm. Yəni buna bir evdə yaşadığımıza görə maska ehtiyacdır. Dedilər, yox, maska bir evdə oldun, harada oldun, maska mütləq lazımdır. Özüm də Niva markalı avtomaşınla gedirəm. Yəni mənim dediyim bunların heç birinə birini qane eləmədi. Dedilər, ya 100 manat cərimə, ya yerində 50 manat bul. Mən də həqiqətən, yəni olanı deyirəm, heç məndə pul yoxdur, 20 manat borç pul almışdım ki, o xəstəyə əli boş getməyim yanına. Gəldim orada, bunlar məni saxladığında dedilər ki, gərək 50 manat ya verəsən yerində, ya da ki 100 manat cərimə yox. Sonda kanal 13 olarak bildirmek istedik ki, məsələdə adı hallanan tərəflərin mövqeyini dinləməyə hazırıq.